Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova İsmayıllıda Qobustan, Ağsu, Şamaxı, Qəbələ rayonlarından olan vətəndaşlarla görüşüb. Müraciətlər əsasən qadın və uşaq hüquqlarının müdafiəsi, məşğulluq, sağlamlıq, həmçinin digər məsələlərlə bağlı olub. Müraciətlərin bir qismi yerindəcə həll edilib, bəziləri isə araşdırılmaq üçün nəzarətə götürülüb. Komitənin səlahiyyətlərinə aid olmayan müraciətlər vətəndaşlara hər tərəfli izah edilib, aidiyyatı qurumlara çatdırılması üçün nəzarətə götürülüb. Ardınca Dövlət Komitəsinin sədri Hicran Hüseynova İsmayıllıda rayonun fəal qadınları ilə görüşüb. Görüşdə rayonda qadın və uşaq hüquqlarının müdafiəsi, qadın sahibkarlığının inkişafı və digər məsələlərlə bağlı müzakirələr aparılıb. Havva Qurbanqızı, Leyla Nadirqızı, İsmayıllı.